Ben öbede de söylediğim kimi Bariana kale indi. Bulgaristan Yunanlısı da paytaxtımızda dəfələrlə iştirak edib. Bariana Kaleyin. Bu hərəkətlərinin təkrarını biz izləyirik. Qayalar çox incə, zərif hərəkətlər Bariana Kaleyin tərəfindən. Bulqaristan da əslində gündəz olduqca uğurlu alındı, ancaq sanki hərəkətlərdə biraz estetika atış burada. Bariana Kaleyin 5-ci nəticəni göstərir. Hərəkətlərinin çətinliyinə görə 15.7-si də açıqlanacaq. Növbədə isə Bariana Kaleyindir, Bulqaristan gimnastı. Thank you.
Borjana Kaleyeni izledik. Bulgaristan gimnastı, 20 yaşlı gimnast. 2011-ci ildən etibarən ölkəsini müxtəlif yarışlarda təmsil edir. O da söylədiyim kimi paytaxtımızda dəfələrlə olub. Və xüsusən də 2019-cu ildəki Arvorishvili'nin nəticəsi var. Hazırdır monitorda gördü və indi rejissorumuz bizim monitorda da təqdim edir. Borjana Kaleyeni 2-ci pillədədir. Hərəkətlərinin çətinliyinə görə 20 yaşlı gimnast. Hazırda xalça üzərindədir. Dəfələrlə müxtəlif yarışlarda qızıl medalı qazanıb. Ən güclülərdən sayılır Borjana Kaleyen, vurğuladığım kimi. O da paytaxtımızda Avropa çempionatının iştirakçısı olub. Həm komanda yarışında, həm toplu hərəkətlərdə bürünc medalı qazanıb. Təbəsi üzrə dünya kubokunda ən çox seçilən demək olar ki, musiqi kompozisiyalarındandır. Borjana Kaleyen birinci pillədədir. Gürzlə hərəkətlərdə o da gözləndiyi kimi yüksək yerlərdən birini tutdu, ən yüksəyini də tutdu. 27.50 nəticə ilə Bulqaristan təmsilçisi birincidir. Növbədə isə yenə də ən güclülərdən sayılan Katrin Tasovadır. Bu dəfə məhz bundan sayılırlar. Düzdə hər iki təsdifatdır, bunu bir daha xatırladıq, amma əsas məsələ təbii ki, hər iki finalı adlamaqdan ibarətdir. Zöhrə də buna yaxın görünür. Borjana Kaleyen xalça üzərindədir. Bulqaristan həmişə gimnastikada, xüsusən də bədii gimnastikada güclü ölkələrdən sayılıb. Son illərdə daha çox bu mənada güclü idmançılar yetişdiriblər. Zöhrə Amirova hərəkətlərdə 5-ci pillədə qərarlaşıb.
Borjana Kalinin də onu qabaqladı. Hətta ümumi hərəkətlərin cəmində Borjana Kalinin ikinci pilləyə yüksəldi. Bu deməkdir ki, o hətta Lalə Kramarenkanı da qabaqlayır. Bütün hərəkətlərin cəmində. Lent hərəkətlərdə ikinci olur. Borjana